vurğuladım. Və burada Teymur bəydən və daha çox Balabəy Aşurbəylidən qalma müəyyən yadigarlar və tikintilər, tikililər qalıb. Biz həmin o yerlərlə sizi tanış etmək istəyirik. Bağda istifadə üçün bir qayda olaraq quyular qazılardı. Teymur bəyin bağında da bir neçə quyu var. Onlardan biri bax buradadır. Həddindən artıq iridir. Onun ölçüləri, bax gördüyünüz, bu daşlarla çərçivələnir. Pilləkanlarla aşağı enmək mümkündür və 35 metr dərinlikdə qaynayan, bulaq təki qaynayan su çıxır. Ora düşmək də mümkündür və deyilənlərə görə aşağıda bir dəmir stol var onun ətrafında. Yayın isti günlərində, 40-45 dərəcəli isti günlərdə əyləşib sərinləşmək və müəyyən işləri, təsərrüfat işlərini aparmaq da mümkündür. Amma Murtuza Muxtarovun bağından fərqli olaraq bu quyudan yeraltı yol yoxdur. Bir daha qeyd etmək istərdim ki, Teymur bəy Aşurbəyovun bağında təsərrüfat işləri və içməli su istifadəsi üçün bir neçə quyu olmuş ki, onlar günlərimizə qədər gəlib çatıblar. Bakı milyonçularının bir çoxunun bağları, villaları olan ərazilər onların ölümündən sonra da xalqa xidmət etməyə başladı. Hal-hazırda burada Günəşli sanatoriyası yerləşir. Amma bu sanatoriyadan əvvəl və Aşurbəyovlara məxsus olan əsas evin binası qarşısındayıq. Azərbaycan Demokratik Cümhuriyyətinin bir sıra nümayəndələri, o cümlədən Fətəli Xanxoyski burada istirahət edib və bu bolşeviklərə də məlum idi. 1937-ci ildə Balabəy Aşurbəyli həbs olunanda ona qarşı ittihamlardan biri də bundan ibarət idi. Bu bir tarixdir, bu bir ibrətdir və bu bir yaddaşdır ki, sirdaş olaraq biz bu hadisələri sizə çatdırmaqda özümüzə bir vətəndaş borcu da hesab edirik. Sirdaş. Şah döngəsi. Bura dram teatrından yuxarıdakı məhəllədir və Bakı əhli buranı məhz elə bu adla tanıyır. Şah döngəsində Aşurbəylilərə məxsus bir mülk var, iki mərtəbəli bir mülk, tarixi bir binadır. Əli bəy və Bala bəy qardaşları çox mehriban idilər və əgər Bala bəyin evladları var idisə, Əli bəy Aşurbəylinin evladları yox idi. Qardaşın balalarını öz balaları kimi hədsiz dərəcədə çox istəyirdi. Bala bəy və Əli bəy Aşurbəyovların şəxsi vəsaiti hesabına Mir Əsədullah Mirqasımov, Hənifə Piriverdiyev və Ruhullah Axundov Parisdə təhsil almışdılar. Həmçinin Peterburqda müsəlman məscidi tikilərkən məhz Bala bəy və Əli bəy qardaşlarının vəsaiti hesabına bu məscid üçün böyük bir çilçıraq hədiyə edilmişdi. 1920-ci ildə bolşeviklər hakimiyyəti ələ keçirdikdən sonra qardaşlar hər ikisi həbs olunur və Nəriman Nərimanovun işə qarışması nəticəsində onların hər ikisi həbsdən azad edilir. Xeyriyyəçi idilər və Nəriman Nərimanov bütün bunlardan yaxşı xəbərdar idi. Bala bəy Nəriman Nərimanovun köməkliyi ilə İstanbula səfər edir. Əli bəy isə Bakıda qalır. 1925-ci ildə məhz Nəriman Nərimanov dünyasını dəyişdikdən sonra Əli bəy qardaşına teleqram vurur. Evladları üçün darıxdığını və bir də Bakıda hər şeyin qaydasında olduğunu söyləyir. Bala bəy Bakıya qayıtmağa qərar verir. Gəlirlər və Bakıda Şah döngəsində bax bu iki mərtəbəli Aşurbəyovlardan birinə məxsus olan mülkdə məskunlaşırlar. Amma 37-ci il gəlir. Bala bəy Aşurbəyov həbs olunur və əsəbləri dözməyən Bala bəy Stalin haqqında nə bilirsə ürəyində olanların hamısını söyləyir və bu da ona ölüm ittihamı gətirir. O güllələnir. Sabunçunun köhnə məhəllələrindən birindəyik. Dayandığımız bu küçə Seyid Hüseyn küçəsi adlanır. El arasında bura Nobilski və ya Nobel küçəsi deyə adlanır. Bəs Nobel küçəsinin
Aşurbəylilərə nə aidiyyatı var? 1740-cı ildə Nadir Şah ağır müharibə nəticəsində Bakını işğal edir və öz yaxın qohumu Aşurbəy Afşarı 1743-cü ildə Bakıya canişin təyin edir və onun yaşaması fəaliyyət göstərməsi üçün 3 kəndi ona hədiyyə edir. Bu, Zabrat Sabunçu və Keşlə kəndləri idi və həmin dövrdən etibarən bu ərazi Aşurbəyovlara məxsus olmağa başlayıb. Aşur xanın 5 oğlu var idi. Abdullah bəy, Hacı İmamverdi bəy, Daniyal bəy, Əliyar bəy və Allahverdi bəy. Xanlıqlar ləv olunar zaman Aşur bəyin evladlarının bir çoxu Azərbaycanı tərk etmək məcburiyyətində qalır. Onlar İrana köçürlər. Bakıda qalan İmamverdi bəyin evladları, nəvələri, nəticələri sonradan Bakıda yaşayan Aşur bəylilərin familiyasını götürürlər. Maraqlıdır, burada da bir tarixi hadisələr rol oynayır. Azərbaycanda xanlıqlar ləğv olunduqdan sonra, bu əsasən Türkmənçay müqaviləsindən sonra baş verir və Bakı Azərbaycan Rusiyanın tərkibinə daxil olduqdan sonra babanın adını götürərək familiya olunur və oradakı xan sözü bəy sözü ilə əvəz olunur və beləliklə Aşurbəylilər, sonra isə Aşurbəyovlar familiyası meydana gəlir. Azərbaycanda neft boomu başladıqdan sonra Aşurbəylilərin də bu sahədə əli gətirir və onların çoxlu sayda neft mədənləri olur. Bu neft mədənlərindən bir qismini, Sabunçudakı böyük bir ərazini onlar Nobellərə satırlar. Və məhz bu yerdə Nobellər artıq mədənləri və ərazini idarə etməyə başlayırlar. Hal-hazırda dayandığımız bu ərazi də məhz həmin o dövrlərdə Nobellərə satılır. Nobellər neft buruqlarını və bu yeri idarə etməyə başlayırlar. Çoxlu sayda evlər tikilir və burada gördüyünüz evlərin böyük əksəriyyəti Nobellərin zamanında tikilmişdir və bu yerdə yaşayan insanların su ilə təchizatı həmən bax bu su quyusu olan yerdən həyata keçirilirdi. Deyilənlərə görə Aşurbəyin ərazisi hər iki tərəfdən bağlı imiş və içəri yalnız xüsusi vəsiqələr vasitəsilə keçmək mümkün imiş. Bayırdan qoçular içəri həmlələr etməsinlər deyə ərazi silahlı insanlar tərəfindən qorunarmış. Sirdaş. Azərbaycanın müxtəlif yerlərində olduğu kimi Sabunçu qəsəbəsində də məscid kompleksləri olub və bu məscid komplekslərinə aid olan yerlərə təbii ki, dəstəmaz almaq üçün sulardan, quyu suyundan istifadə olunardı. Bu məscidin gözəlliyinə diqqət yetirin. Necə gözəl inşa edilib, onu inşa etdirən insanın yüksək zövqündən xəbər verir. Məşəd Kazım adında ustana köməkliyi ilə bura inşa edilir və 1896-cı ildə artıq insanların istifadəsinə verilib. Məhz həmin dövrdən insanlar bura gəlmiş və Allaha ibadət ediblər. Bəşir bəy, Aşurbəyli o dərəcədə mərd bir insan idi ki, o hətta müəyyən hadisələrdə Bakı qoçuları arasında adı hörmətlə çəkilənlərdən olub və qubernatora hətta əl qaldırıb, ona şillə də vurub. Hədsiz dərəcədə mərd insan olan Bəşir bəy həm də çox səxavətli insan idi və Sabunçu qəsəbəsində onun vəsaiti hesabına bu gözəl məscid inşa olunub. Məscidin bayır tərəfindən göründüyü kimi burada çox hədsiz dərəcədə daş üzərində işləmələr çox gözə gəlimlidir və məscidin kitabəsi də günlərimizə qədər gəlib çatıb. Abşeronun müxtəlif kəndlərində, Azərbaycanın müxtəlif yerlərində böyük məscidləri sizə göstərmişik. Amma etiraf edirəm ki, bu cür təkrarsız bir arxitektura üslubuna malik olan məscidi birinci dəfə də mən görürəm. Burada bir çox şeylər çox təəccüblü və insana xoş əhval ruhiyə bəxş edir. Bu sütunların gözəlliyinə və formasına diqqət yetirin. Mən bunu sözlə izah edə bilmirəm və daha bir yerə istərdim diqqətinizi yönəldim. Bu, məscidin mehrabıdır, əsas yeridir. Diqqət yetirin, ustaların bu naxışları necə ustalıqla vurmasına. Bu, hədsiz dərəcədə doğrudan bir sənət əsəridir, çox gözəldir. Stalaktitlər, Azərbaycan memarlıq sənətinin ən gözəl xüsusiyyətləri burada da öz əksini tapıb. Müqəddəs kitabımızdan olan yazılar hər zaman insanları təmizliyə və saflığa dəvət edir. Sovet dövründə bura anbar kimi istifadə olunub.
Fəqət Azərbaycan müstəqillik qazandıqdan sonra yenidən insanlar məscidin qapılarını açdılar və Allaha dua etmək üçün bura yönəldilər. Əslən sabunçulu olan xeyriyyəçi Mirzə kişini mən bu yerdə hökmən adını qeyd etməliyəm. Onun şəxsi vəsaiti hesabına bu məsciddə və digər sabunçuların şəxsi vəsaiti hesabına məsciddə böyük işlər görüldü. Ən çox isə Mirzə kişini qeyd etmək istərdim. O hətta Çexiyadan, bax bu çilçırağı da, əzəmətli iri çəkisi 500 kiloqram olan çilçırağı da öz vəsaiti hesabına gətirdi və burada işıqlandırdı. Allah Taala belə insanlara hər zaman adlarını uca edir və çox sevindirici haldır ki, bugün Bəşir bəy Aşurbəylinin bir zamanlar inşa etdirdiyi məscidin onun adı ilə yanaşı, həmçinin Mirzə kişinin də adı böyük hörmət və ehtiramla çəkilir. Allah onların hər ikisinə, eləcə də bu məscid üçün iş görən insanlara rəhmət etsin, dünyasını dəyişənlərə, sağ qalanlara, bu məscidi qoruyub saxlayan insanlara can sağlığı versin ki, onlar Azərbaycan tarixinin bax bu səhifələrini belə qoruyub saxlayırlar. Olduğu kimi, heç bir şeyə əl vurmadan, heç bir dəyişiklik olmadan yenidən təqdim edirlər. Bəşir bəy haqqında mən bir sözü də söyləmək istəyirəm. Deyilənlərə görə o qoçu olsa da, amma çox romantik bir insan olub və onun romantizmi onun inşa etdirdikləri həm binalarda, həm də bax bu məsciddə aşkar görünür. Biz Sabunçu kəndinə bir daha gələcəyik, inşallah sirdaş komandası olaraq bu kənd haqqında, bu kənddəki olan tarixi məkanlarla bağlı sizə daha ətraflı məlumat verəcəyik. Hələlik isə Aşurbəylilər şəcərəsinə həsr etdiyimiz buraxılışda Bəşir bəy Aşurbəyovun şəxsi vəsaiti hesabına Sabunçu kəndində inşa olmuş Cümə məscidi ilə ötəri də olsa sizi tanış etdik. Sabunçu qəsəbəsində hal-hazırda dayandığımız bu küçə Aydın Bəyovun adını daşıyır. Amma bir zamanlar bura Bakı General Qubernatoru Martınovun adı ilə Martınski küçəsi deyə adlanardı. Martınski küçəsindəki böyük bir ərazi Aşurbəyovların nəzarətində idi və Bəşir bəy Aşurbəyov 1901-ci ildə burada ən gözəl bir və ən hündür bir təpədə öz mülkünü tikdirir. Mülk təkrarsızdır. Arxitektura üslubuna görə çox gözəldir və onun üzərindəki naxışlara diqqət yetirin. Lap yuxarıda 1901 rəqəmini görəcəksiniz. Bu, binanın inşa olunması tarixidir. Günlərimizə qədər gəlib çatıb. Pəncərələrin yanındakı sütunların üzərində o başlar, o fiqurlar hər biri bu insanın nə dərəcədə romantik olmasından xəbər verir. Cəsarətlə söyləyə bilərəm ki, təkcə Sabunçuda deyil, Bakıdakı bəlkə ən gözəl binalardan biri Bəşir bəy Aşurbəyovun inşa etdirdiyi bu mülkdür. Yuxarı Təzəpir küçəsi Sovet dövründə inqilabçı Mustafa Söpinin adını daşıyırdı. Amma ötən il bu küçənin adı yenə də dəyişdirildi və bu küçədə yerləşən Təzəpir Məscidinin inşa etdirən Nabat xanımın şərəfinə bu küçə Nabat xanım Aşurbəyova küçəsi adlanmağa başladı. Nabat xanım Aşur xanın evladlarından biri olan Hacı İmamverdinin nəvəsidir. Çox xeyriyyəçi insan olub. Onun tikdirdiyi Təzəpir məscidi haqqında qısaca olaraq söyləmək istərdim ki, o 1904-cü ildə təməli qoyulub və təməl qoyma mərasiminə bir hörmət əlaməti olaraq Nabat xanım Hacı Zeynalabdin Tağıyevi dəvət etmişdi və özülə ilk kərpici də məhz Hacı qoymuşdu. Sonuncu kərpici də qoymaq üçün Hacı dəvət olunur. 1914-cü ildə Təzəpir məscidi tikilib qutaranda Nabat xanım həyatda yox idi. 1912-ci ildə vəfat etmişdi, amma oğlu Hacı Abbasqulu onun yarımçıq qalmış bu işini sona yetirdi. Məscidi Zivər bəy Əhmədbəyov layihələndirdi. Bu məscidin işi tam yarımçıq qalmışdı. Diqqət yetirin, minarələr sanki yarımçıqdır. Çünki yaxınlıqda olan əzəmətli Rus kilsəsinin olduğuna görə minarələri hündür tikməyə icazə verməmişdilər. Amma buna baxmayaraq o hələ də dindar insanları, inanclı insanları öz ətrafına toplayır.